Bura Kubanın ucqar yaşayış məntəqələrindən olan Cek kəndidir. Qarın kütləvi və daha çox yağdığı ərazi məhz buradan başlayır. Hazırda Cek kəndində 12 santimetrə qədər qar yağıntısı müşahidə olunur. Rayon mərkəzindən 40 kilometr məsafədə yerləşən 38 ailənin yaşadığı Cek kəndinin sakinləri bu il havanın tez soyduğunu və bununla da qışın sərt keçə biləcəyini deyirlər. Odur ki, indidən qış mövsümünə xüsusi hazırlıq görürlər. Qış tədarükümüzü, otumuzu gətirmiş heyvanatımız üçün və yanacağımız qoyun, mal, peyni qurudulmuş vəziyyətdə hazırdır. Qarlı hava şəraitində yollarda avtomobil idarə etmək də asan deyil. Yollar çətindir. Bu yollarda yəni hər cür hadisə ola bilər. Qar da gördüyünüz kimi. Yaxşı da maşallah qar yağıb. Yaxşı təkər olmalı, tez təkər olmalıdır. Yəni hər bir halda hazır olmaq lazımdır işə. Ucqardağ kəndlərinin vaxtından tez üzləşdiyi qış mövsümündəki çətinlikləri ilə maraqlanaraq üz tutduq dəniz səviyyəsindən 3000 metr yüksəklikdə yerləşən digər kəndə, Qalaxudata. Qarın yağmasına görə sevinən uşaqları görsək də, böyüklərin gözündəki qayğı da diqqətimizdən yayınmadı. Heyvandarlıqla məşğul olan kənd sakinləri deyirlər ki, indi əsas qayğıları iri və xırda buynuzluları şaxtadan qorumaq, yemlə təmin etməkdir. Kənd yeni istismara verilən Quba Susay Xınalıq avtomobil yolunun üzərində yerləşir. Yeni yol enişli yoxuşlu olduğundan sürücülər ənənəvi Quba Xınalıq yoluna üstünlük verirlər. Köçəri təsərrüfatla məşğul olan təsərrüfatçılar hazırda Arana doğru köç edirlər. Gördüyünüz bu Quba Susay Xınalıq Alpan yoldur. Bu yeni yol layihəsidir. Biraz qış aylarında bu yol bir gediş-gəliş üçün çətinlik yaradı. Əlikçay üzərindəki körpünün bir neçə ay bundan əvvəl uçması səbəbindən avtomobillər məcbur olub çay yatağından keçirlər. Son günlər isə çayda suyun səviyyəsi artdığından hərəkət xeyli çətinləşib. 42-ci kilometrdə bildiyiniz kimi körpülü qəzalı vəziyyətdə olduğu üçün alternativ yoldan nəqliyyatın hərəkətini bərpa etməkdən ötürü hal-hazırda canlı qüvvə texnika çay yatağında, yəni suyun bölərək nəqliyyatın hərəkətini təmin etməkdən ötürü 5 nömrəli yol istismar idarəsinin işçiləri çalışır. Alternativ yolda hərəkət deməli 2 oxlu nəqliyyat vasitələrinin hərəkəti mümkündür. 1 oxlu nəqliyyat vasitələrinin hərəkəti alternativ yolda hal-hazırda demək olar ki, təhlükəlidir. Qeyd edək ki, Qubanın Qırız kəndinə 17, Xınalığa isə 12 sm qar yağıb. Ramiz Ramazanlı, Polad Tahirov, Aysən Ələkbərova, İTV Xəbər, Quba.